Nişabə xanım, hoş gəlmisiniz. Nişabə Ələsgərlinin efirə ilk gəlişinə vaxt olub. İlk dəfə, lab uşaq yaşlarında, əgər belə efir, ilk dəfə televiziya məkanına qədəm qoymağım 4-cü sinifdə olub, uşaq verilişi vardı, o piyano və məktəblilərin yelkən verilişi. Orada uşaqlarla bərabər çıxış eləmişəm, sonra xor kollektivlərlə çıxış eləmişəm, salist olmuşam, xorda cücələrimi oxumuşam salist olaraq. Amma belə böyüdükdən sonra, uzun müddət fasilədən sonra belə deyək, çünki Orta İxtisas Musiqi Məktəbində oxudum, Sultan Hacıbəyev adına Sumqayıt. Ondan sonra konservatoriyaya daxil oldum, Hüseyin Hacıbəyev adına Azərbaycan Dövlət Konservatoriyasına, indiki Musiqi Akademiyasına və 92-ci ildə Koroğlu Ansambli ilə bir yerdə dalğa verilişi vardı, ASTV-də yayınlanırdı. Dalğa verilişində bahar gəldi, yaz gəldi, bu məqam var, bu vaxtlar idi. Bu belə, Nüşabə Ələsgərli kimi yox, amma belə kollektivin içərisində. Amma solo çıxışım 94-cü ildə Gecə kanalı, ASTV-də yayılan Gecə kanalında Cahangir Cahangirovun Ay Qız mahnısı ilə. Belə hesab eləsək ki, mənim Nüşabə Ələsgərli kimi efirə çıxmağım 94-cü il yanvar ayında. Müğənninin ali təhsilinin olması nə dərəcədə, yəni bu yəni vacibdir, yoxsa yəni olmaya da bilər? Bilirsiniz, indi burada məsələn mən filosof deyiləm, amma hər halda ali savad aldığıma görə onu deyə bilərəm ki, var nəzəriyyə, var praktika, təcrübə. Biri olanda, biri olmayanda o natamam olur. Mükəmməl olmaq üçün gərək həm savadın olsun, həm də praktika. Məsəl üçün, ola bilər tibb bacıları, məsələn, iynə vurmaqdır, xəstəyə iynə vura bilər. Amma ondan onun işi bitmir axı, onu bacara bilər. Amma o qədər dərin elmdir ki, tibb elmin sahəsi. Yəni, mən bunu bu dildə başa salmaq istəyirəm. Müğənninin yox, ümumiyyətlə, hamının oxumağı, savad almağı vacibdir. Hamının oxumağı öyle nə qədər. Elə mən indi də oxuyuram, aspirantura daxil olmuşam. Nişabə Ələsgərli digər həmkarlarından nə ilə fərqlənir? Çox şeylə. Birinci xarakterimdən, öz xarakterimdən. Məndə, hamısı da əlbəttə ki, deyə bilməm ki, hamı bir cürdür, mən başqa cürdür. Özüm, yəni insan öz-özünü kənardan görməyə bacarmalıdır. Kənardan baxanda görürəm ki, mən heç vaxt oynamıram. Və sözü xoşlarına gəlsə də, gəlməsə də, kiminsə şovbizin aləminə getmirək həyatda. Hər kəsə düz üzünə deyirəm, xoşları gəlsə də, gəlməsə də, incisələr də, incimesələr də. Sərt sözümdə çalışıram, mülayim deyim, amma deyim, deyə bil, deyirəm. Amma bəzi insanlar var, məsəl üçün, oynayırlar. Obraz, elə bir, hər hansı bir obrazı götürürlər, oynayırlar. Mən, məsəl üçün, Nəğmə Nazirliyev obrazını heç oynamamışam. Oxuyurlar məsəl üçün bir tembrlə, səs tembrlə, danışırlar başqa tembrlə, səs tembrlə. Bu fərqim var mənim. Belə çox şey, yəni nə bilim, yerdə qalan fərqləri də yəqin tamaşaçı deyir. Demək ki, Azərbaycan şov biznesində bugün elə müğənnilər var ki, yalnız qeyradi geyimləri ilə gündəmdə qala bilirlər. Buna münasibətiniz necədir? Gündəm sözündən, ümumiyyətlə, mənim xoşum gəlmir, nə üçün? Yəni, bir günlükdür də, gündəm. Bugün bu günlüksən. Sabahı da Allah kərimdir. Sabah yəni sən heç nə eləməsən, elə sən heç kimsən, sabah yoxsan. Gündəm sözündən ona qədər xoşum gəlmir. Amma geyimlə, nə iləsə, bugün hər gün mən efirdə olum, hər gün görünüm. Bugün geyimlə bir söz-söhbət yaradım, sabah davranışımdan bir söz-söhbət yaradım, öbür günü şəxsi həyatımdan bir söz-söhbət yaradım. Axır ki, məndən danışsınlar. Axır ki, bugün mən günün qəhrəmanı olum. Mən elə şey heç vaxtı dalınca getməmişəm. Mən həmişə zarafat eləyəndə deyirəm ki, mən il boyu dəmdəyəm. Mənə lazım deyil, bir gündə dəmdəyəm. Elə il dəmdəyəm. Yəni, efirə çıxsam da, çıxmasam da, Nüşabə Ələsgərli adı indi Azərbaycan mühitini 9 milyondan bir deyək ki, 7 milyonu mənə tanıyır. Azərbaycandan kənarda
tanımasalar bir adımı eşitliler. İndi internet, sizin televiziya da internet televiziyasıdır. Bu internet kəşf olunanlar, çox yayılmalarından, Azərbaycanda çox inkişaf etdiyindən, onun vasitəsilə və dünyanın hər yerində çıxış eləməyə otanı. Bəzən mən xaricdə olanda, mənim elə mahnını istəyirlər, mən onun əmrini neçən dildə oxumuşam. O mahnını deyilər ki, o mahnını oxuyun da, heç ağlıma gəlməz ki, məsələn, xaricdə yaşayan Azərbaycanlı olma. Bunun hamısının səbəbkarı məhz bu saytlardır, internetdir. Bugün Azərbaycan şov biznesində kimləri əsl prodüser hesab edirsiniz? Mən bir dəfə onu dedim, Azərbaycanda heç prodüser yoxdur. Nə üçün? Prodüser bütün işləri görməlidir, müğənni heç nəyin ardınca getməməlidir. Ümumiyyətlə, müğənninin bir komandası olmalıdır, belə deyək. Onun geyimlərinə tutmuş, saç düzümünə tutmuş, indi qadınıq, kişi, bu görkəm biz vizual zamanda yaşayır, ona görə bir görkəmindən tutmuş. Və əlbəttə ki, hər hansı bir tədbirə çıxırsansa, qonorarlı bağlı, yəni pullu, belə deyək, doğru dildə desə. Onun bütün işlərini, pul tələb edən, xərc tələb edən işləri, hətta səs yazmalı, hətta mahnıları almaq, hamısı prodüser işi olmalıdır. Prodüser sadəcə olaraq bütün işləri görüb qutardıqdan sonra müğənninin ancaq işi mikrofonu götürüb oxumaqdır. Müğənni oxumalıdır da, yəni başqa işləri görməməlidir. Bu nöqtəyi nəzərdə fikirləşirəm ki, Azərbaycanda Nigar Hacızadə Zülfiyyə xanımın konsertlərinə sponsor tapmışdı. İndi bilmem, efirizdə reklamlar olmaz. Azərsiyyə sponsorluq eləmişdi. Zülfiyyə xanımın konsertlərinə Respublika sarayında, Heydər Əliyev sarayında konsertlərinin sponsoru Azərsiyyə eləmişdi. Bu onu yəni təşkilatçısı Nigar xanım idi. Zülfiyyə xanım ancaq çıxıb oxumuşdu. Ondan sonra mən xatırlamıram ki, kimsə hansı prodüser olsa geçsin, bir sponsor tapsın və o müğənniyə sponsor. Hər kəs öz cibinin, öz qazancının, qonorarının hesabına nəsə bir layihələr eləyir. Çalışır ki, desin ki, mən varam da, mən bax bu falan işləri gördüm. Belə. Toya neçəyə gedirsiniz? Bir dəfə demişəm, mən ümumiyyət demişəm, bundan sonra da mən toyla bağlı sual verməyim. Xoşum gəlir. Çünki bir çoxlarla fərqli olaraq, mən ali savadlı bir musiqişünasam. Hal-hazırda Azərbaycan Mədəniyyət və İncisən Universitetində dərs deyirəm. Ondan sonra çox ölkələrdə konsert proqramlarına çıxış eləmişəm. Kliplərim də var internet saytlarında. Çox layihələ eləmişəm, konsertlər eləmişəm və nədənsə həmişə jurnalistlər toyla bağlı sual verəndə mən qıcıqlanıram ki, nə qədər toydan sual vermək olar? İstəmirəm toyla bağlı sual. Hər halda normal qiymətə toy məclisini idarə edirəm. Siz də daha çox xalq artist olmağa meyilli müğənnilərdənsiniz də. Yəni ki, nəyə görə sizə bu günə qədər xalq artist adı verilməyib? Əslində siz xalq artist adı almağa meyilli müğənnilərdən hardan bilirsiniz? Yəni sizin müsahibələrinizin birində oxumuşam belə bir şey. Yox, mənə müsahibə, əgər o suallara baxsaydınız, mənə sual verdi ki, niyə Müşahibə xanım, siz adı almırsınız? Dedim, harada satırlar ki, mən də gedim alım. Yəni, belə. O belə şeylər, dedim, adı gələk versinlər. Onda səlahiyyətli orqanlar var ki, müğənniyə adı verirlər. Respublika əməkdar artisti, Respublika xalq artisti kimi fəxri adlar. O sualı da onlara yönəlməlidir ki, Müşahibə Əsgərli adlı bir müğənni neçə illərdə səhnədədir. Daha bir tədbirlər olmayıb ki, daha mən saymaq, sadalamaq istəmirəm ki, harada nə olmayıb ki, orada mən iştirak etməmişəm. Amma mən, məsəl üçün, nə Respublika əməkdar artisti, nə də xalq artisti adım yoxdur. Versələr də sağ olsunlar, verməsələr də. Yəni, bu mənim üçün bir faciə deyil. Amma hər halda müğənni üçün stimuldur. Əgər bu Respublikada bu ad vermə prosesi varsa, ondan kənarda qalan da elə bil ki, adam biraz ruhdan düşür. Amma adlar yığışdırılsa elə, onsuz da hər kəsənin öz adı var da, Müşahibə Əsgərli. Yəni bu ancaq Sovet məkanlarında, MDB ölkələrində var ki, ad vermə fəxri adlar. Başqa yerlərdə, başqa ölkələrdə yəni, elə bu keçmiş Sovet İttifaqının ərazisindən çıxanda heç bir ad var, yoxdur. Hər kəsə öz adından çağırırlar. Və onun da önəmi də yoxdur. Sadəcə olaraq o ad qiymətlidir ki,
Cənab Prezident tərəfindən təqdim olunur. Mədəniyyət Nazirliyi səni sayır. Məsələn, bir simvoldur. Versələr də sağ olsunlar, gələn də deyirəm, verməsələr də, amma adı mən almıram ki, verirlər. Və o müsahibəmdə demişdim ki, nə əməkdar artistlərinin, nə xalq artistlərinin məndən hesab edirəm ki, nəyisə məndən artıqdır və yaxud məndən nəyisə böyük bir işlər görüblər. Onu da hesab edəmirəm. Öz gördüyüm işləri, təvəzzükarlıq gözəl bir hissi, gözəl bir xüsusiyyətdir insanda. Onun da miqdarı var. Gərək təvəzzükarlıq da miqdarda olsun. Yəni, mən əgər bir işləri görmüşəmsə və sağıma, soluma baxıram. Mən eyni zamanda tamaşaçıyam, Respublika vətəndaşıyam. O adı olan müğənnilərə baxanda fikirləşirəm ki, bəyim olan məndən nəyə artıqdır ki? Kimləri əsl sənətkar hesab edirsiniz? Çox biraz ümumi sual oldu mənim üçün. Əsl sənətkar mənim nəzərimdə xalqın sevdiyi, xalqın istədiyi və unudulmursa. Bilirsiniz, belə sənətkarlarımız var idi ki, sağlığında heç o qədər qiymətləndirməyib. Yəni, layiq olduğu, məsəl üçün, düzdür, Şövkət Ələkbərova, Respublikan xalq artisti adı o, alıb. Şövkət Ələkbərova böyük sənətkar olub. Amma sağlığında Şövkət Ələkbərovanın indi dediyimiz qədər, indi qiymətləndirdiyimiz qədər o qədər qiyməti olmayıb. Mən bilirəm onu. Yəni, bunu şahid olmuşam. Lop konkret olaraq da deyə bilərəm. Bir dəfə biz uşaq vaxt axı dedim mən ASTV-yə gəlmişdik. Deməli, televiziyaya daxil olmaq üçün hər kəs daxil ola bilməz. Deməli, bugün bu müğənni dəvətlidirsə, giriş qapısına nə qoyurlar? İcazə vərəqəsi. Zayafqa deyirlər. İcazə vərəqəsi qoyurlar. Və o müğənni adlar olur ki, bugün filan-filan insanlar televiziyaya daxil olacaq. Yağışlı bir havada biz gəlmişdik, uşaqları gözləyirdik. Mən Şövkət Ələkbərova, televiziyadan tanı dedim ki, Şövkət Ələkbərova. Və o vaxtı indi oturub analiz edirəm. Nayruhi Allah verdiyən adında bir müğənni var idi. O da xalq, Azərbaycan xalq asisi, Qarabağ Stepana Kirtin oxudu, haradan oxudu. Bu müğənni gəldi, demək olar ki, təpiyi ilə açdı qapını, keçdi, getdi. Heç o, əmən o, icazə vərəqəsi yox idi. Amma Şövkət Ələkbərova qapıda dayanıb gözləyirdi. Nəsə gecikdirmişdilər bunun, bu zayafqasını, icazə vərəqəsini. Və o, dayanıb o zayafqanı yuxarıdan gözləyirdi ki, kimsə kağızı gətirsin ki, qapıda dayanan polislər, milislər də olaq, bunu içəri bıraxsınlar. Şövkət Ələkbərovanın görünüşü, görkəni, kifayət etmirdim ki, o da elə ayağını təpi ilə vursun, qapını açsın. Mən ona o qədər qiymət verilməmişdi. Mən belə hesab edirəm. Mən görmüşəm bunu, mən belə hesab edirəm. Nayruhu Allah verdi, yəni zayafqası yoxdur, təpi ilə qapını açın, gidir içəri. Şövkət Ələkbərovan zayafqası yoxdur, yağışda havada, yəni boynunu büküb kağız gözləyir. İndi hamı danışır, Şövkət Ələkbərova, Şövkət Ələkbərova. Sənətkarın vaxtında sənətini qiymətləndirmək lazımdır. Mən uşaq olmuşam, qanmamışam, məsəl üçün. Mən indi bilirəm, Şövkət xanımın səsi məxmərdir, nə gözəl ifaları var. Nə bilim, əsl sənətkar o gündəmdə yox, əsrlər boyu dəmdə olanlardır, illərlə dəmdə. Nəsə yadigar qoyanlar, səsi ilə, sənəti ilə, məlahətli ifası ilə, nəsə bir yeniliyi ilə, əsl sənətkarlar bulardır. Gənc müğənnilərimiz var da bugün, onlardan kimləri bəyənirsiniz? Elçim var, Cəfərov. Şirin Elçim, deyirəm. Elə tanım. Mən onu ifasında pop musiqidə belə eşitmişdim. Amma bu yaxında mənə təcrübləndirdi, özə yaxşı mənada təcrübləndirdi. Gözəl səsi ilə, muğam ifaçılığı ilə mən xoşlayıram ki, yəni, dayanmasan, oxusun. Yoxsa o çeynənmiş mahnılar ki var, gələndə səhniyə başlayırlar, eyni formada oxuyurlar. Və yaxud, məsəl üçün, Vüqar var, familiyası, Vüqar Muradov, uzun oğlan, yeni ulduzdan. Onun gözəl səsi var, o çox şeylə ifa edə bilər.
Bu şəraitsizliyi, imkansızlıq, yəni o özsüzün deyə bilməyəcək, mən belə hesab edirəm, əgər belə getsə. Lap gənclərdən də kimi deyim, Natan Həbibini çox sevirəm, onun ifadəsi bambaşqadır. O tamamilə başqa cür oxuyur, tembri, üslubu başqadır, xoşuma gəlir. 2012-ci ildə planlarınız, yeni albomunuz haqqında bizə məlumat verədi. May ayında artıq mahnılarım çox hazırdır. Yeni albom çıxacaq, adı yoxdur. Albomun adı belə olacaq, adı yoxdur. Yəqin ki, yəni mahnının adı var və adı yoxdur sevgimizin belədir. Bu alboma daxil olacaq hardasa bir 12-13 mahnı. Ola bilsin ki, öyle mahnılarımda bir 3 mahnı da orada daxil oldu. Yedi qalanı hamısı təzə mahnı olacaq. Hesab edirəm ki, bəyənəcək dinləyicilər. Bir də dekabr ayına, əslində may ayına istəyirdim, planlaşdırmışdım konsert verim. Mayda bizim işlərimiz az olur. Konkret olaraq tədbirlərimizdə az olduğuna görə mayda istəyirdim ki, gözəl bir konsert proqramına çıxış edeyim. Amma konsertin rəhbəri Vüqar Cəmalzadə olduğuna görə dedi ki, mayda məsləhət deyir, həm çatdıra bilmərik, həm mayda Respublikada Eurovision olacaq. Ona görə dekabr ayında. Ola bilsin ki, yayda o sual işarəsidir. Yayda da yay teatrı var. Bizim orada konsert verə bilərdim. Ama fikirləşirəm ki, bir də görürsün, bizdə havanı bilməsi, bir də görürsün, yağış yağdı, tufan qopdu yayın ortasında. Hər şey ola bilər. İşimizi biraz bərk tutaq. Soğurt eləyirəm özümü və dekabr ayına yəqin konsert proqramı, gözəl bir konsert proqramı hazırlayacaq. İnşallah. İnşallah. Bir də sonda həmkarlarınıza nəsə bir sözünüz varsa deyə bilərsiniz. Uğurlar arzu edirəm. İrəli. Bu qədər. Bu qədər. Onsuz da insan kiminsə məsləhət vermək, kiminsə öyüd vermək heç kimə ləzzət verilmir. Ən yaxınlarım, ərk etdiklərim, ən xətrini istədiyim insanları görəndə də öz sözümü deyirəm. Xoşuma gəlməyəndə də təsadüfən bir çıxışları falan görəndə. O da ən, necə deyərlər, yaxın hesab etdiyim insanlar. Onu zəng edib telefonla deyirəm. Başqa insanlarımız da, başqa müğənnilər də yəqin ki, məsləhəti hamısını əlbəttə yoxdur. Hamını bir yerə qoymaq olmaz. Məsləhəti kim xoş deyir ki? Deyirəm, mən hamıdan ağıllıyam. Mən bu yol tutmuşam, belə gedirəm. Mən də deyirəm, uğurlar. Get. Kim ki məsləhət istəyir, yaxşı məsləhətim odur ki, salat da alsınlar. Salat. Salat alanda ədəblər də dəyişir. Əxlaq da dəyişir. Dünya görüş də dəyişir. Durub oturduğu insanlar da dəyişir. Çevrələr də dəyişir. Mən diplomdan danışmıram, ha? Savaddan danışıram. Ola bilərsin, 5 il məktəbə gedib gəlirlər, heç xəbərləri yoxdur savaddan. O başqa şeydir. O diplom almaqdır. Elə belə oxursan, diplomu da alırsan, məktəb bitirirsən. O yox. Savad, elm alsınlar. Oxusunlar, bir kitabın üzünü açsınlar. Bir bilsinlər ki, Üzeyir Hacıbəyev kimdir? Qara Qarayev kimdir? Bu insanları tanısınlar. Bizim, yəni, təkcə musiqidə olmaya bilər. Bir Mövlanadan bir-iki kəlmə bilsinlər. Bir fəlsəfədən bir-iki kəlmə bilsinlər. Yəni onlara və ən əsas odur ki, müğənni, Sapojnik biz sapaqa müğənni notu bilməməyi, heç olmasa musiqidə not 7 notdan ibarətdir, 5 də köməkçi notdan. Onları bilsinlər ki, bu nə olan şeydir. Elə kör gəlib kör getməyə nə var ki? Gənc ikən nəsə öyrənsinlər. Yaşlaşanda heç yadlarında da qalmayacaq. Bu qədər. Sağ olun. Dəvətinizə görə sağ olun. Sizə uğurlar arzu edirəm. Televiziyanın adı çox belə radikal səslənir, konkret səslənir. Sizə uğurlar arzu edirəm.